Kim ki deyir ki, mən millətçi oynayıram, xalq üçün elə böyük bir pafs danışır, yalandır, inanmayın. Əgər xoş deyilsə, gedin özünüz məşğul olun. Mən yoxam. Düz deyirəm. Nə idi bu fikrə sizi gətirən? Kino çəkir, yox kino bəlkə də Oscar layiq olacaq. Dünən danışdıq, imtina elədim, dedim istəmirəm. Sovet dövrü Azərbaycan xalqı və indiki Azərbaycan xalqı arasında əsas müşahidə etdiyiniz fərqlər nədir? Salam əleykum, sabahınız xeyir. Mən məmur ola bilmərəm, mən nazir ola bilmərəm, mən vəzifəli şəxs ola bilmərəm, mən həmin gün ölərəm. Mən azad insanam. Bəhram Bağırzadə üçün azad insan prototipi necədir? Nə karikaturçu, nə aktyor, nə rejissor, nə kıvırcı, nə naşı ata. Əgər mən gözümü ata ola bilsəm, deməli mən bu cəmiyyət üçün nəsə etmişəm. Salam, mən Hüseyin Nağıyev təqdimatında Üzləşmə Plusa baxırsınız. Bugünkü qonağım Bəhram Bağırzadə. Bəhram müəllim, xoş gəlmisiniz. Xoş gününüz olsun Hüseyin bəy. Çox sağ olun, minnətdaram ki, qoca Mazelini dəvət eləmişsiniz efirimizə. Ləzzət verir adam açığı. Gəldim, gördüm bu havanı, sevindim ki, Azərbaycanda belə gözəl studiyalar var, insanlar var, veriliş aparıcıları var. Bir sözdür, tanınmış adam nədir cəmiyyətdə, hansı ki qulaq asırlar? Influencer. Influencer. Hə, ondan. Siz ondansınız. Çünki mən də ondanam. Sevinirəm də oradan. Axı 94-cü 95 səfərimiz. 95-ciyəm. 95-ci kvartal məhəlləyəm. Və bu günləri buradayam. Çox sağ olun. Bəhram Bağırzadə kimdir və uşaqlıq çağlarında gələcəkdə hansı peşəyə yiyələnməyi hədəfləyirdiniz və bu gerçək oldumu? Bəhram Bağırzadə birinci növbədə son illər Allahın bəndəsidir. Buna kimi çox şeylər demişəm özümə. KVNçi, rejissor, aktyor, nə bilim, nə. Hansı o epostasilərdə keçirsən, hər il özümə deyirsən ki, mən buyam. Ona deyirlər, Piryatsenko çennesçi. Keçirəm o dövrləri və qiymətləndirməni, dəyərləndirməni. Bu günləri son 5 ildir məndən sual verdi ki, kimsə deyirəm Allahın bəndəsi. Mən heç kiməm. Mən Allahın quluyam. Amma o işlərlə də məşğulum paralel dünya məsələlərində. O da lazımdır. Yəni, əgər bu dünyaya gəlmişiksə biz, hərəmizin bir missiyası var da. Hüseynin bir missiyası insanlara nəsə çatdırmaqdır, veriliş yaratmaqdır, verilişə ən azı maraqlı insanlar dəvət eləməkdir. Məndən qabaq 94 nəfər olub, hərəsi özünə görə şəxsdir, şəxsiyyətdir, individumdur və onların öz pasılları olub, mesajlar olub kainata, insanlara. Bugün də mənə Allah Taala bugün 45-60 dəqiqə ərzində nəsə buradan götürəcəklər. Çünki mən də bir 30 il bundan qabaq cavan vətəndaş olanda, insan, kişi qeylağı, digər insanlar çıxış edəndə istəyir Anar olsun, yazıcı, istəyir Çingiz Abdullah, istəyir Natiq Rəsulzadə, istəyir Tahir Salam, istəyir Qara Qarayev qulasıdır. Onlardan çox şeylər uğramışam. Sözün yaxşı mənasında. Deyir, varuy как художник. Mən də rəssam kimi onları adaptasiya eləmişəm və həm bir aktyor kimi, rejissor kimi, menecer kimi, marketolog kimi var insanlar hansı ki marketolog deyil peşələri, amma həyat tərzləri o deyil. Bu məndən qabaq kəramət çıxış eləmişdi sizdə. Kəramət hamısı bir iki yazıcıdır, influencerdir. Mən onu yaxşı, güclü marketolog. Çünki o insan bilir necə ki cəmiyyətlə ünsiyyət qursun, təmasda olsun və o bilir ki, insanlara bu gün nə lazımdır, onu da edir. Özünü və sözünü satmağı bacarır da. Bacarır da. KVN-də də mən onu deyirdim ki, uşaqlar çoxu mənə başa düşmürdü ki, zarafatı satmaq lazımdır. Ola bilsin, bu yaxşı söz deyil. Rus dilində biraz yaxşı çıxır. Надо уметь продавать шутку.
Əgər sən bunu bacarırsan səhnədən, Hüseyn 15 yaşında cavan uşaq Bəhram əmi çıxış eləyəndə baxırdı. Oyda, bu nə zarafat elədi Moskvada və yaxud Bakıda konsertlərdə. Bunu mən bacarırdım. Və o bacarmaq üçün də nə etmək lazımdır birinci növbədə? Sənəti sevməlisən. O işlə hansı ki məşğul olsan, sən onu sevməlisən. Çox sevməlisən. Bizi hər şeyə aparan məqsədlərə, hədəflərə birinci növbədə sevgidir. Sevgidən də savayı paralel olaraq işgüzarlıq və ən birinci disiplina. Əgər Hüseyn bəy məni dəvət edibsə 12-də, deməli Bəhram Bağırzadə ən az 12 qalmış 10 dəqiqə olmalıdır. Digər ulduzlar, digər insanlar, influencerlər və yaxud menecerlər və marketologlar dedim. Əgər 12-də çağırılıbsa, ola bilsin 12:30-da gəlsinlər, 12:40-da, 1-də gəlsinlər. Ümumiyyətlə gəlməsinlər. Çəkiliş bu gün idi, mənim yazmalısın. Sabah gələrəm də, necə sabah? Məndə elə deyil. Mən saat 6-dan durmuşam, bismillah deyib, proseduraları müəyyən, hansıla ki, danışmaq istəyəm, edib, işə başlamışam. Və sizdən sonra da hələm 2 dənə çəkilişim var və bundan sonra çəkilişlərdən sonra gedməliyəm. Uşaq kitab sərgisi açılır, uşaq kitabları sərgisi. Orada sabahdan iştirak edəcəm, ona hazırlaşıram. Strategiyanı bütün gecə qurmuşam beynimdə. İnşallah və onun matematikasını bilirəm. Bu günlərdə bu çıxışımın matematikası odur ki, insanlara nə isə çatdırım. Ola bilsin kalambur danışıram, indi birini qoyub omurusuna keçirəm. Amma düşünən insan başa düşür ki, mən nə demək istəyirəm. Yəni, hara vururam, hədəfim haradır. Bu günləri Hüseyn bəy soruşursa, mən kiməm? Mən Allahın bəndəsiyəm. Amma dünyavi məsələlərdə müəyyən şeylər var ki, onları mən yerinə yetirməliyəm. Mənim missiyam var. Son bu 5 ildə mənim missiyam bu günləri çocuklar, balaca uşaqları maarifləndirməkdir. Və mən bu işdən həzz alıram. Necə ki, 35 il bundan qabaq Bəhram Bağırzadə KVN-dən həzz alırdı. Gəldim, çıxış edirdim 189 sayılı məktəbdə. Sonra institut zamanında 1 il və sonra Anar Məmmədxanov, Allah qədiqən rəhmət eləsin, dəvət elədi KVN-ə, Parniz Bakov. O gündən mən 10 il peşəkar KVN-lə məşğul olmuşam və qalib də olmuşam. Bunların hamısı şükür Allah bilirsiniz. Bu da nədən irəli gəlir? Ancaq sevgidən və disiplindən, biaqdimdə. O missiyamı yerinə yetirdim və o dünyaya köçəndən sonra 20 gündən sonra məni qaytardılar bura və mən başa düşdüm ki, mənim missiyam budur. Ona görə mən istəyirəm ki, Azərbaycanı təmsil edeyim. Mənim birinci məqsədim indi Allahın bəndəsi kimi uşaqlarımızı maarifləndirməyi çox böyük nişə yaranıb, belə çox belə Azərbaycan nə deyirlər ona? Boşluq yaranıb, çox böyük. Və o boşluğu doldurmaq istəyirəm. Və hər gün Allaha dua edirəm ki, Allah Taala mənə o şansı versin, o gücü versin, o enerjini versin ki, mən ola. Soruşsa avtomobil istəyirəm, bahalı istəmirəm. Bağ, bostan, villa, bahalı üzüyü, brilliant 9 karatlıq, heç də istəmirəm. Allah Taala mənə güc versin, kitablar çapır və gələn dəfə bu raritetlə rəflərdə həm telefonlarım və radio arasında mənim də kitablarım olsun. Gələcəkdə deyəsə ki, bu Bəhram Bağırzadə o vaxt yazmışdı. Hüseyn на каникулах вымышли. Допустим, ne deyirəm də. Çünki ne üçün mən öz uşağımı yazmışam. Bu yaxında çıxacaq Baskal kəndində. Təəssüratlar da indi babam Baskaldan idi, gəlmişdi 30 ildə. Baskalda gördüyüm qoyunlar, çobanlar, bulaqlar, otay, çalağay çəxləri. Uşaqlar üçün maraqlıdır da. Siz Wikipediyadan uzaqlaşmaq lazımdır. Mən onu başa düşdüm orada. Həmən sərgidə. Yorulurlar. Uşaq yorulur. Elmi formulalarla. Uşaq dilində danışmaq lazımdır. Hardasa bir 2 ay bundan qabaq Bakıda bir kitab mağazasında siz orada olmuşsunuz və mənim qızım
həmin orada sizin avtoqrafınızdan bir kitab alıb sizdən. O kitab mənə gəlib, danışır ki, Bəhram əmi mənə kitab verdi, Bəhram əmi orada mənə qol çəkdi, mənim adımı yazdı, Melisa falan. Siz bu dəqiqə hal-hazırda o şirin bir obrazdasınız da uşaqlar üçün ki, doğrudan da o siz necədir? Belə ifadə edeyim də sözlərimi. Adam var ki, uşaqlara belə yatmır da, yəni o obrazı ala bilmir, o şirinlik, səmimiliyi ala bilmir. Məsəl üçün mən neçə də çox yerə aparmışam uşağımı, çox yerdə gəzdirmişəm. İndiyə qədər bəyəndiyi 2-3 obraz varsa və onun adını çəkirsə, onun biri sizsiniz. Amma kontaktda olduğunuz vaxt onunla maksimum 2-3 dəqiqə olub ki, orada sizdən gəlib kitab alıb, siz qol çəkmişsiniz, adını yazmışsınız, belə bir sənə. Amma o kitabı bu dəqiqə evdə saxlayır və o kitab onun üçün əzizdir deyə bir şey var. Melisa xanıma buradan çatdırmaq istəyirəm ki, Melisa, sən də bu verilişə baxsan, mən atayla oturub bu veriliş aparırıq. Və mən sənə söz verirəm, demirəm, sabah olacaq, demirəm, bir ayda, amma olacaq Allahın izni ilə. Mən bir dənə kitabı sənə həsr edəcəm. Kitabın da adı olacaq Melisa. Arxasında yəni fikirləşmişəm, amma bil ki, Melisa adı orada olacaq. Və sən belə Melisa'nın sifətin orada olacaq. Danışdıq, getdi daş. Bir də dediyiniz bir dənə şeydən, işinizə olan sevgi və disiplin. Mən ondan əlavə siz və sizin kimi cəmiyyət arasında tanınmış insanlarda başqa bir xəssiyyət mi deyim, xüsusiyyət mi deyim, sizdə onu görmüşəm və bir neçəsində və çox az insanlarda mən şəhərdə rastlaşanda, hansısa bir tədbirdə rastlaşanda onu görürəm. Sizin tanıyıb tanımadığınız fərqi yoxdur. Tanısanız belə, tanımasanız belə insanların sizə olan bu sizi tanımağını hiss edirsiniz də. Yəni istənilən bir tanınmış adam bunu hiss edir. Siz həmin vaxtda sizi görəndə ki, kimsə sizə baxır və sizə salam vermək istəyir. Mən məsəl üçün bilmirəm, xatırlayırsınız yoxsa yox, 2-3 dəfə biz şəhərdə üz-üzə gəlmişik. Siz hər dəfəsində mənə gülümsəyərək salam vermisiniz. Ağlamalıydı. Hə? Ağlamalı deyil. Amma bu siz nədir? Mənim üçün təsirli odur ki, insanlar var məşhurlar, hansı ki doğrudan da o eyfariyada olurlar və özləri dartırlar. Mən məşhurdur, mən Allahın bəndəsiyəm. Mən Allahdan qorxan insanam. Cəmiyyət içində tanınmış insansınız da. Və insan əgər Allahın bəndəsi də, mənim rəhmətli atam, baxmayaq polis polkovnikidir, 35 il Daxili İşlər Nazirliyində işlədi və 35 il ərzində 145 nömrə avtobusuna geyib gəldi. 5 mərtəbənin altına minirdi, Valdas fabrika kimi gəlirdi. Səhərlər də 4 nömrəli, 8 nömrəli troleybusa minib, Baysin küçəsində, indiki Füzuli küçəsində düşürdü. Fuad Efendiyev adına köhnə dildə disöy Bakılı Kətçi banisi, oradan 4 nömrəli troleybusa gəldi, Daxili İşlər Nazirliyi. Tanıdığı adama, tanımadığı adama salam verirdi. Polis, milis polkovniki. O uşaq da Bəhram hansı ki yanında gedirdi. 79-cu ildən 89-a kimi. Gördük ki, atam istəyir fəhlə olsun, istəyir slesor olsun, istəyir parikmaxer, bərbər olsun, istəyir akademik olsun, istəyir. Kim o? Hamıya salam verdi. Tanıdığı, tanımadı. O xasiyyət də mənə keçib. Hərdən görürsünüz, bir insan baxıram, belə salam verirəm, keçirəm, çaşır, baxır, biz sizi tanışır, demiyor. Dem, özümdən asılı olmayaraq mən salam verirəm. Gözlər ki, bir-birini gördü, salam verirəm. Hətta bir dənə şey var məndə, ziyalı insan görəndə bir bacı başımda əyərəm. O da atamdan keçib. Atam da akademik, professor, alim görəndə baş əyərdi ki, bu mənim müəllimimdir, akademikimdir. Ziyalı insan görəndə lap sevinirəm. Deyim, ay Allah, bizim məmləkətdə ziyalı insanlar var. Və xoş gəl mənə salam verirəm, mənim salamma. Bəzi insanlar da var ki, keçən də başqa bir verilişdə danışdım. Səhər 8-in yarısıdır. Girmişəm liftə, bir nəfər dayanıb, qonşudur. Yuxarı mərtəbədən düşürük. Salam ey ki, sabahınız xeyir. Mənə salam. Baxmışdım. Yəni, demək istəyir ki, sən mənə tanımırsanız, xeyirli ol, salam versin. Mənə sən. Kümüzük də liftə. Problem də odur da. Hə də, o da o atasından görmür. Mən atamdan bunu görmüşüm, o da görmür də. Mən neyinimindir? Mənə belə tərbiyə ediblər. Hərdən əsəbləşirəm, hərdən deyəm, yox, mən də salam verim. Sonra yox, gəlirəm, o konyeçin rezultat var, son nöqtə, son.
Demək ki, verəcəm. Salam, nənəm demiş ki, Allahın salamı, salam verməzsən. Və o salam alanda da həzz alıram. Bir yerde deyir, uşaqlar mənə çox istəyirlər. Nə üçün? Çünki mən onları çox istəyirəm. Milisan obrazı indi gözümü qabağında döyür. Amma mən 100% bəlkə o alnından öpmüşəm, qucaqlamışam, kitabı hədiyyə eləmişəm, imzalamışam. Çünki mən milisanı çox istəyirəm. Tostçu mən Cafqanı çox istəyirəm. O fləqəsi, hamısı uşaqlarla. Mən bundan həzz alıram, bu mənim həyatımdır. Oynamıram, bu daxili mənim aləmimdir. Əgər mən biraz bir balaca başqa cür insan olsaydım, indi bu verilişi kostyumda, qalstukda gələcəkdim, başqa cür danışacaqdım. Bəlkə də aylarla mənə zəng vuracaqdınız, verilişi dəvətsiz gəlməyəcəkdim. Amma mən təbiətim başqa cürdür, budur. Papa rəhmət demiş ki, mənim Allah ləvz rəhmət etsin, xəmirim belə yoğurub, mən buyam. Bundan sonra mən dəyişə bilmərəm özümü. Mən indi kimi trolleybus yoxdur. Avtobusda gedirəm, metroda gedirəm, küçədə rahat. Özümü heç vaxt ulduz saymamışam, əsnaflı. Bundan sonra da saymayacağam. Paxır, oturup bütün gün işləyirəm. Həzz alım işimdən. Belə bir ifadə istifadə etmişsiniz ki, bir cümlə. Həyatda çox işlərlə məşğul olmaq istəmişəm, amma karikaturadan, teatrdan, aktyorluqdan və kinodan uzaqlaşıram. Çünki yorulmuşam. Məşğul olduğum işlərin nəticəsi olmadı və indiki nəslin xoşuna gəlmir. Əgər xoş deyilsə, gedin özünüz məşğul olun. Mən yoxam. Düz deyirəm. Nə idi bu fikrə sizə gətirən? Və gördüyünüz işlərin qarşılığını necə gözləyirdiniz, necə oldu? Yardım переоценка ценностей. Karikatur bir mərhələ idi, aktyorluq bir mərhələ idi, rejissorluq bir KVN və s. Bu günləri kitabdır, bu gün maarifləndirmədir, bu gün nəşriyyatdır, naşirlikdir və s. Dünənləri çox tanınmış rejissor, hansı ki mən uşaq vaxtından arzu etmişəm ki, onun filmlərində çəkilim və onun filmlərində çəkilmişəm. Çox böyük hörmət edildiyim rejissordur, çox böyük rejissor və bilirəm ki, indi kino çəkir və o kino bəlkə də Oscara layiq olacaq. Deyirəm bu sözü yadınızda saxlayın. Orada mənə bir böyük rol ayırmışdı. Dünən danışdıq, imtina elədim, dedim istəmirəm. Niyə? Çünki yalan danışmaq istəmirəm. Mən heç vaxt yalan danışmam. Heç vaxt allatmam, heç vaxt maşenikli, aferist eləmirəm. Həmişə bir işlə məşğuluna canımı qoymuşam. İstəyir karikatura çəkəndə, istəyir rol oynayanda, istəyir KVN, istəyir çempion olanda. Ola bilər, zəif nəsə eləmişəm. Zəif də olub. Hər dəfə vızırıb partlayış ola bilməz axı. Zəif ola bilər. Amma yalan danışmamışam. Ürəyimi qoymuşam. O güləşçilər çıxır finalda, istər-istəməz mübarizə aparsını, səndən güclü gəlib səni yıxır. O deməkdir ki, mən sxalturiç elədim. Canımı qoydum, amma bu dəfə mənim rəqibim məndən güclü oldu. Əsas odur ki, maksimum istifadə edək, gücünüzü istifadə edirəm. Və bu günləri mən hiss edirəm ki, həmən o aktyor, həmən o KVNçi Bəhram, o güc yoxdur. Və durub o boyda rejissorun filmində çəkilim və filmi korlamaq, mən ixtiyarım yoxdur. Onda mən cinayətkara çevirirəm. KVN'də oynadım da, çalışdım, hansı təbəqəyə çatdım, hansı plankana götürdüm. Çempion kubokunu Bakıya gətirdik komanda şeklində. Elədim də, indi gələn yalandan milisiya, yalan palan oyunlar oynuyor və yaxud Hüseyin əmmiyə əgər mən o mesajı verə bilmirəmsə səhnədən, kinoda əgər gözlərim yanmırsa, göz yanmalıdır axı, yanmayandan sonra yalandan yola vermək, ləqal ki, mən Frənkesin filmində çəkildim. Emir Quliyev, mənim o çox sevdiyim rejissorlardan biridir ki, gənc, cavan rejissordur. Dəfələrlə filmlərinə çağırıb getmirəm. Deyirəm, niyə axı Bəhram? Deyirəm, çünki mən sənin o ana xətti var da, sujetin, dramaturgiyası var, körləmək istəmirəm. Çünki filan aktyorlar belə super oynayırlar. Gəlib orada yalan palan nəsə eləyim, meymunluq, əstağfurullah, üzr istəyirəm bu ifadəyi istəmirəm.
Çünki sənin orada elə aktyorların var. Hansı ki, mən görürəm ki, mən onlar kimi indi oynayamayacağım. Çünki onlar indi trenddədirlər. Mən 25 il bundan qabaq elədiyimi onlar indi eləyirlər. İndiki nəslin istədiyin bilirlər. Super aktyorlarımız var. Bədbəxtçilik ondadır ki, özləri bilmirlər ki, onlar superdir. Bir balaca ingilis dilini bilsəydilər, onlar inanın mənə Hollywoodda yer tutardılar. O dərəcədə. Allah çalışmaq lazım. Bizim məmləkət çox istedadlı deyil, çox. Buradan çıxan kim gəlirlər, o gün oturub oxuyuram. Almaniyada 500 nəfər, 500 həkimimiz işləyir. Rəsmi, qeyri-rəsmiləri demirəm. Nə oldu? Biz burada işləyə bilmirdik. Getdi Almaniya, Alman möhürü vurdu ki, sən Azərbaycanlı gəlib Almaniyada stomatoloq işləyə bilərsən, oftalmoloq işləyə bilərsən, lor həkim işləyə bilərsən, kirurq işləyə bilərsən, ginekoloq işləyə bilərsən. Nə oldu? Ən böyük vəzifəm ata olmaqdır və ən çox haz aldığım peşədir. İki övlad atası kimi sizcə atalıq etmək nə deməkdir və sizin atanızla olan münasibətiniz vaxtilə? Allah rəhmət eləsin. İndi sizin uşaqlarınızla olan, övladlarınızla olan münasibətlərin arasında nə kimi fərqlər var? Heç bir fərq yoxdur. Mən dəfələrlə onu demişəm, deyəcəm də. Ən böyük peşəm mənim ata olmaqdır. Nə karikaturçu, nə aktyor, nə rejissor, nə kıvınçı, nə naşir ata. Əgər mən gözəl ata ola bilsəm, deməli mən bu cəmiyyət üçün nəsə etmişəm və bu cəmiyyətə 2 dənə övlad vermişəm. Peşəkar, düzgün, vətənpərvər və s. və s. Ən böyük missiya oydu. Mənim missiyamdır, yəni mən ondan ən çox həzz alıram və sabahları onların nəticəsini mən görsəm, dünyanın ən xoşbaxt insanı olacağam. Halbuki Quran-ı Kərimdə xoşbaxtlıq sözü bir dəfə yazılıb, o da deyir, insan xoşbaxt olacaq o dünyada. Allah Subhanahu taala bizə qismət eləsin, o Firdovs mərhələsinə, ora gedib çata bilək. Amma bu dünyada da mən istəyərdim ki, o atam çəkdiyi o hisslər hansı ki, biz əsrin çempion olanda kövrəlmişdi, zalda baxırdı mənə, sevindi ki, biz qalib gəldik və qalibçiliyə görə sevinmədi. O sevindi ki, düzgün tərbiyə edib ki, bu günləri onun oğlu o nəticəni verir və ən azı 10 milyonlu xalqı sevindirir. O biraz qlobal düşünən insan idi. Mən də gələcəkdə bu cəmiyyətə neyrocərrah verə bilsəm, peşəkar, professor və yaxud animator, illüstrator, peşəkar. Mən sevinəcəm ki, mən bu cəmiyyət üçün birinci növbədə əlbəttə ki, vətəndaş. Belə bir ifadə də işlətmişsiniz ki, vacibdir ki, sən öz millətinə xeyir verəsən və hazırki vəhşi kapitalizm dövründə sizcə insanlar özündən əlavə olaraq millətin, xalqın da mənəfiyin güdürmü? Bilirsiniz, kim ki deyir ki, mən millətçi oynayıram, xalq üçün elə böyük bir pafs danışır, yalandır, inanmayın. Hər bir insan özü üçün çalışır. İstər-istəməz özü üçün və düzgün də eləyir. Elə mən də özüm üçün çalışıram, siz də özünüz üçün çalışın. Amma biz bunu peşəkar eləyəndə, deməli, bu hamısı üçündür də. Mən bu dəfələrlə demişəm ki, mənim üçün patriot, vətənpərvər o insandır, hansı ki, öz işini düzgün məşğul olur, peşəkardır. Durub mitingdə köynəyə cırmaq, maşının üstə qışqırmaq, bayrağına Azərbaycan, hakü, mən çox peşəkardır. Peşəkar həmən bu binada mənim dantistim işləyir, stomatoloq. Mənim üçün ən böyük vətənpərvər odur. Niyə? Dişim ağrıyanda gəlirəm, qalxıram filan mərtəbəyə, dişimi müalicə edir, yarım saatdan sonra dişimin ağrısı keçir. Doktor faresi, Allah canı sağ olsun. Peşəkar... Adam ortaya iş qoyur da deyirsiniz. Ortaya iş qoyur da deyirsiniz. Qoyur da ortaya mən də ondan da həzz alıram, dişimin ağrı keçir, özümü gümrah istəyirəm, deməli, bu vətən üçün çalışır da, kim üçün çalışır? Pulpilus, imişlərlə basqallar demişəm, bu qazanır, bu qazansın da, mən ona həzlə o paranı verirəm ki, bu işə peşəkar göstərdir. Mən məmur ola bilmərəm, mən nazir ola bilmərəm, mən vəzifəli şəxs ola bilmərəm, mən həmin gün ölərəm. Mən azad insanam. Bəhram Bağırzadə üçün azad insan prototipi necədir? Mən bugün azadam. Gəlmişəm, öz könnəyimdə oturmuşam. Freelancerəm. Da, öz könnəyimdə istəyirəm. Mən əgər sadaladığımız o vəzifələrdə olsaydım, mən heç vaxt bu könnəyi giyinə bilməzdim efirdə. Bu da mənim nəyimdən gelir? Daxili azadlığımdan, mənim təbiətimdən, mən rahat olmaq istəyirəm.
Mən nazir olsaydım, məmur olsaydım, deputat olsaydım, mən öz həyatımı yaşamayacaqdım. Amma o demək deyil ki, indi kəsəcəklər bu hissəni, Bəhram Bağırzadə pislədi, deputat pisdir, hakim pisdir və yaxud deputat, nazir, yox, pisdir. Kim istəyir olsun, olmalıdır. Mən sevinirəm ki, bizdə peşəkar gəldirəm, namuslu qeyyətli məmurlar var, olsun da. Mən ola bilmərəm, mən artıq özümü o çərçivəyə sala bilmərəm. Mən istədiyim şeyi eləyə bilmərəm. O düşüncə ilə böyüməlisən də, o şeylə Mən elə böyüməlisən. böyümüşəm də. Bax, keçən dəfə də bir jurnalist sual verdi ki, bəs bu hardan irəli gəlir? Başqa bir verilişdə bunu danışmışdım. Qreydlə. Yox. 70-ci illərin sonudur, 6 yaşım var, 5-6. Verx Nagorno keçmiş dağlı, yuxarı dağlıq küçəsində Ketsxavel Kamon arasında 23-cü dalın nənəm olurdu. Mədinə nənəm, Şuşalı qızı. Onların evində bir dənə televizor vardı. Köhnə böyle televizor idi. Rubin, onun taxta ayaqları da belə vardı. Böyle gedirdi. Bak tekasında tık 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 hamısı sınırdı onun. Kəlbətinlə fırladı. Çık çık çık. Ve böyle antenası vardı böyle. Antenası böyle eğri müyri. Qayıtdı ki, qal bizdə. Dedim, qalmıram. Bəhram onu qaldı, nənəylə bir gün sabah gedərsin. Yox, qalmıram. Atam amca da qaldı, nənə istəyir. Televizoru gördüm, dedim, nənə, mənə atverka ver. Mən onu açım, baxım, içində nə var, onda qalacağım. Doğru söyledim. Olur. Atverkanı verdim, atam anam belə dedim. Çıxıb getdilər. Çevirdim televizoru, arkasını açdım. Trubkanı çıxartdım, lampaları, 6 yaşında. söktüm. Televizoru yığmaq olmadı. Amma o zaman birincisi mən bilmək istedim onun içində nə var. Mənim marağım vardı, marağım var ki, onun içində mən həmişə maraqlı gəlib hər bir sahə. Və indi başa düşürəm, ruslarda belə bir söz var. Vızov жизни. Mənə bu vızıvı göndərilir də, kainat göndərir. Paulo Coelho'nun sözünü kainat. Biz masştabında global danışaq. Kainat vızı verir ki, sən get onu örgən, bax içində var. Bu bir. İkincisi, nənəm sağ olsun ki, o atverkanı verdi. O atverkan mənim cibimdədir həmişə, burada. Cibimdə lazım onu çıxardıram. Bakılar demişəm, Liboy qapıyı, Liboy seyfi, Liboy insan, o atverka məndədir. Bəli, olar. Bəhram, sən necə oldu ki, knopkana başladın danışmağa və ya filankəs müəllimə müraciət elədin, çəkinmədin. Deyəm, nənəmin atverkası var cibimdədir, mənə verib 6 yaşında, deyib, qorxma, get at sök, bax gör nə var içində. Bilmirsə, yığa biləcəksən, yığa biləcəksən, amma elə qorxma, amma çalış yığma. İndi açsaydım onu, mən artıq məntiqlə bilirəm onu necə sökmək lazım, necə yığmaq lazımdır. O vaxt 6 yaşda bilmirdim. Çünki artıq məntiqlə də düşünürəm. Ona görə o atverka məndə var. Bu günlərdə o azadlığım da oradan irəli gəlir. Cibimdə o cihaz, o instrument, o alət var. Ona görə rahatam. Və o dediyimiz sadalavuz peşəkar olmuşam hamısını səhnədə, hamısını oynamışam. Nazir də oynamışam, məmur da oynamışam, deputat da oynamışam. Onları keçmişəm hamısını. Sovet dövrü Azərbaycan xalqı və indiki Azərbaycan xalqı arasında əsas müşahidə etdiyiniz fərqlər nədir? Milli ruh, milli təfəkkür, səmimiyyət, mədəniyyət və Hər şey orada qaldı. Hər şey orada qaldı. O zamanda. İndi gündən günə aşağı gedirik. Çox aşağı gedirik. Demirəm, hər şey pisdir, əsla. Mədəniyyət düşüb aşağı. Hörmət, izzət, subordinasiya və s. və s. Ola bilsin, nailiyyətlərimiz hardasa var. İdmanda, elmdə, orada, burada. Amma ümumiyyətlə, o tək bizim problem deyil. Yəni, o demirəm, Sovet bölmək istəməm bugünkü. Ümumiyyətlə, dünya prosesləri belə gedir. Hələ bilirik ki, Avropa belə süpürdür. Avropa çökür. Rusiyanın özü o boyda Glinkanı verən, Şostakoviçi verən, o boyda Çaykovski millət olan, onlar da çökürdü. Baxsın, o
onların verilişlərinə, onların YouTube kanallarında, söyüşlə zadında elə bir ki, bunlarda Çexov olmayıb, Dostoyevski olmayıb, Tolstoy olmayıb. Ya bu tek bizim problem, bu qlobaldır. Tek Azərbaycanlılar yox. Amma Texnologiya mən körlədir. Ha? Texnologiya körlədir. Bilmirəm. Amma mən ora gedə bilməyəcəm də. Bir sual verdiniz. İyi, iskustveni intellekt. Yəni mən ora getməyəcəm. Mən artıq istəyirəm kəndə köçüm. Babam ki Baskaldan gəlmişdi bura. Nənəm Şuşadan gəlmişdi. Digər Şamaxıdan gəlmişdi. Digər babam başqa yerdən indi ən optimal mənə yaxın buradan 150 kilometr olan Baskal kəndi və mənim bugün imkanım olsa orada bir heç olmasa 6 sot alım, heç olmasa bir mərtəbə xudmanı nəsə tikim, köçüm oturum orada. Mənim arzu gülməli gəlir biraz. Mən şəhərdə böyüyən adam istəyirəm köçəm ora. Ki bunları, bu dəyişiklikləri görməyim. Maraqlı dövrdə mənə. Gedim orada rahat həyat sürüm. Tanina Guerra mənim sevdiyim bir kinosenarist. Federico Fellini üçün, Visconti de Sica üçün, Antonioni üçün yazan dramaturg deyirdi ki, у каждого человека бывает такой период в жизни, когда он приходит, ищет партнера, чтобы пойти послушать дождь. Hər bir insanın həyatında belə bir mərhələ gəlir ki, özü üçün şərik axtar sözün yaxşı mənasında partnyor. Gəlib yağışı qulaq assın. Mən artıq o stadiyadayam. İstəyirəm rahat oturum belə və dəvət edim evimə ancaq o insanları hansı ki mən qucaqlamaq istəyirəm, bağrımı basmaq istəyirəm. O insanlar hansı ki yox, которые меня подвели в свое время, которые предали, которые yaxşı özdə aparmadılar, satqınlıq elədilər. O insanları görmək istəmirəm. Amma missiyanı davam elətdirəcəksiniz də orada kəndə getsəniz belə. İndiki Missiya deyəndə ki, mən kitab missiyası. Missiya 500 yaxın Uşaqların kitab maarifləndirici. çap eləyəndən sonra, ondan sonra nə eləmək olur? Verəcəm də töhfəmi və arzum var, o kitabları mən hədiyyə edəcəm. Yəni çapını hər bir kəs, deməli, belə bir anlayış var da, naşirlikdə. Hansısa bir dünyası dəyişmiş müəllifin müəllif hüquqlarını dünyası dəyişəndən sonra 70 ildən sonra çap eləmiyorlar. Heç kimdən icazə almamaq şərti ilə götürürsən, çap eləyirsən. Mən o kitabları hansı ki bitirəndən sonra indidən deyirəm, həvalə edirəm, bağışlayıram millətimə. Kim gələcəkdə istəyər, o yerini deyəcəm hardadır, bazası. Oradan götürüb, çap edib, bəhrələnə bilər, milyonlar da qazana bilər. Amma çocuklarımız, uşaqlarımız, əgər lazımdır biz, mənim kitablarım gəlib o səviyyə çatsalar, kimsə o götürüb istəsə istifadə etmək, indidən halallığını vermişəm. Bu mənim kitablarımdır. Onu Allah Taala bu günləri mənə həvalə eləyib, deyib get elə, mən də eləyirəm. Yuxarıda Allah, aşağıda da dövlətimiz şərait yaradı ki, mən tək başına heç nə eləyə bilmərəm. Bu mümkündür. Ona görə o deyirəm, kitablar mənimdir. Mən onu hamısını gələcək nəsil üçün bağışlayacağım. İstəyərlər oxuyarlar, istəməz də oxumaz da 47 namus uşaqlar çıxar, o kitabları elektron versiyasını eləyərlər. İskustveni intellekt kimi, multiyaşqa elə bilir. Nə istəyir? İndidən deyirəm ki, onlar mənim millətimə, xalqıma məxsusdur. Onları indidən hədiyyə edirəm inşallah. Və bunu bəyan edəcəm Allah qoysa, vaxtı gələndə. Uşaqlar üçün yazdığınız kitablarda əsas mövzular hansı istiqamətdədir? Mən birinci kitab yazmıram, mən naşirəm. Yazmam, mən yazmıram, yalan danışmaq istəməm. Ya prидумываю. Və komandadır, bizdə 25 nəfərik. Biri çəkir, illüstrasiya, animasiya, bəziləri yazır və s. Mən rejissoram, o teatrın rejissoruyam. O qaldı mövzu, ayrı-ayrı mövzulardır. Əsas sevgi, anaya, ataya, həyata, kainata və s. Hər yerdə da sevgi var, heyvana qarşı. Ki, gələcəkdə uşaqlarımız sevməyə bacarsınlar. Sevgi olan yerdə hər şey olacaq.
peşə də olacaq, para da olacaq. Həmən dedim o nazir də sevməyə bacarmalıdır, deputat da və s. Onda əsl insan çevriləcəklər. Və mənim ən böyük məqsədim odur ki, insan. Qadınların bütün sözlərinə qulaq asın, amma öz bildiyinizi edin. Bu sitata əsasən 53 ildə elə yaşayıram. Azərbaycan ailə modeli kişi və 53 qadın ildə elə yaşayıram. münasibətləri. Hamını qulaq asıram, diqqətlə. Son qərarı mən verirəm. Hal-hazırdakı Azərbaycanda ailə modelində kişi və qadın münasibətləri necə qiymətləndirirsiniz? Çalışıram, heç qiymətləndirmirəm. Hamı özü bilər, necə istəyir yaşasınlar. Əsas odur ki, Allah Taala'nın qanunlarını pozmasınlar. Qanun çərçivəsində yaşasınlar ki, digər insanlar da ondan problem yaratmasınlar. Sualım əslində biz siz necə idi? Qeybət xarakterli deyil idi. Sadəcə biz bu Azərbaycanda yaşayırıq, bu cəmiyyətdə yaşayırıq və cəmiyyətdə baş verən hər bir şey bizə təsir eləyir, istər, istəməz. Bəli, ona görə mən deyirəm ki, Quran-ı Kərimdə yazılıb ki, пока человек сам себя не захочет исправить, ему Allah Subhanahu taala тоже не поможет. Hər insan özündən başlamalıdır. Əgər o problemi görürsə və yaxud varsa o problem, onu özündə dəyişilməlidir. Necə ki, mən vaxtı ikən gördüm ki, siqaret tüklədim içmək yaxşı deyil. Mən siqaretdən uzaqlaşdım. Çoxu deyir ki, Bəhram, sən siqaret atmısan, demiyor, mən atmamışam siqaret. Mən canımı qurtarmışam. Alkoqol, 26 ildir uzaqlaşmışam. İçmirəm, çəkmirəm tüklədimişkən. İstəmirəm. Və müəyyən şeylər var ki, hansı ki, saldım öz kərəm. Mən başa düşdüm ki, mənə bu lazımdır. Digər insanlar var, onların da digər problemi var. Və başa düşməlidir ki, əgər mən keçən də verişdirdim ki, mən faşist özümü hiss ededim bu yaxınlarda. Ki, mən faşistəm. Əgər bir insan siqaret çəkirsə və Tu-154 ilə təyyarə ilə uçurdu Moskvası, təsəvvürə də gətirə bilməzsiniz ki, necə təyyarədə uçmaq olar Moskvaya, KVN-çiklər hamısı orada, burada külqabı vardı. Külqabıya samolet təyyarə uça-uça çəkirdi. 25 dənə KVN-çik uşaq, balaca, xəstəsi. Ona normal baxılırdı. İndi başa düşürəm ki, əsl faşizmdir o. Ki, sən bir təyyarədə uçsun, siqaret çəksən. Hərdən mənə vahimi basır, təyyarədə uçsan deyir, bay Allah, mən necə olub ki, mən 30 il bundan qabaq siqaret çəkmişəm təyyarədə. Və yaxud evdə, ya və yaxud avtomobildə uşaqlarımı dərs aparanda. Dəyişdiyində beynim dəyişdi, bu lazımdır. Hər insan özünə o sualı verə bilsə ki, Allah Taala'nın hansı qanununu, nəinki Allah Taala'nın elə dünyanın məsələlərdə və yaxud Azərbaycan konstitusiyasında və yaxud hansı digər çərçivə, onu tapa bilsə, o düsturu, formulanı, alqoritmi, matematikasını bilsə, hər şey düzələr. Kim nə evindən məşğul olur, o mənə aidiyyəti yoxdur. İlhamə Quliyeva demişkən, Allah rəhmət etsin. Mənim deyir, sənətim xalqa məxsusdur, mənim şəxsi həyatım xalqa məxsusdur. Evindən nə istəyir, eləyə bilər, o mənə aidiyyət. Amma onu cəmiyyətə gətirirsə, onu tətbiq edirsə və s. artıq o məsuliyyət daşıyan şəxs olur. Mən belə düşünürəm, ola bilsin, səhv deyirəm, amma bu mənim düşüncələrimdir. Aydın. Müasir Azərbaycan gəncindən razısınız və hal-hazırda sosial medianın yararsız bayağı istifadəsi, məzmunlar, kinoya və teatrın marağın azalması, musiqi zövqlərin dəyişməsi və s. Siz nə də görürsünüz? Mən görürəm ki, senzur olmalıdır. Senzur olmalıdır. Günün startı, senzur olmalıdır. Bu senzura yığışdırdılar, demokratiyadır, o da gel bax. Hele bir ki, bu millətin nə Qara Qarayev olub, nə Fikrət Əmirov, nə Hüzeyr Hacıbəy, nə Arif Məlik və s. Musiqimiz bu gündədir. Hamısı başa, alim yoxdur. Elmə gedən yoxdur və s. və s. Hamısı bu belə. Senzur olmalıdır. Əgər söhbət musiqidən bugün gedirsə, əsərlər yazılmır, klassik əsərlər. Heç mahnı yazan yoxdur. Elza İbrahimov kimi, Ələkbər Tağıyev kimi, Emin Sabitoğlu kimi, Cahangirov kimi, Ramiz Mirişlik, hanı musiqi. Мне повезло. Bəxtim gətirib ki, mən onları tanıyıram. İndi kimi onlara qulaq asıram. Bir səhər durdum, baxa qulaq astım. Beethovenə. Axşam da
Baxıca əhval-ruhimi Vaqif Mustafazadəyə qulaq asıram. Hərdən ürəyim Fikret Əmirovun fundamental musiqiyə qulaq asıram. İndiki musiqiçilərə qulaq asmıram, heç kim məndən incəməsin. Dostlarım da var, onların arasında müğənnilər, heç birinə qulaq asmıram. Qulaq astım estrada, xarici estrada 70-80-ci illərdir. Dünya abi, bizimkilər də ola bilsin. 2 dənə məndə həmişə disk olub maşınımda. O vaxt disklər idi, indi yoxdur, flaşkadır. Bir Akif İslamzadə idi, bir də Hüseyn Ahadiyev. Halbuki Dahi Rəşid Beybutov idi, Müslüm Maqamav idi, Şövkət Ələkbərov idi. Amma mənə yaxın olan avtomobildə, kəndə, rayona gedəndə Akif müəllimlə, Allah rəhmət, Hüseyn Ahadiyev qulaq. Mənə yaxın. Və yaxud Elza İbrahimova musiqilə. Elə bu mahnı ilə də bütün o titrlər bu mahnı ilə geçsin. Bəhram, çox sağ olun gəldiniz. Siz sağ olun. Amma istəyərdim bu verilişi hər sizdə bilməm olur bu yoxsa yox. Musiqi ilə bitirirsinizsə verilişi titrlər qabaq gedir. İndi titrlər də yoxdur. Bıraxın klipi. Vaqif Mustafazadənin bir əsəri var. Одиночество, tənhalıq. Gəldik, üzləşməyə baxırdınız. Gələcək bölümlərimizdə qonaq qismində kimlərin olmasını istəyirsinizsə, şərh bölməsində qeyd edə bilərsiniz. Kanala abunə olmağı, videonu bəyənməyi və dostlarınıza paylaşmağı unutmayın. Özünüzə və üzünüzə yaxşı baxın.